Salam, hər vaxtınız xeyir olsun. Bir daha Rayon Fən Olimpiadasının 9-cu sinif üzrə sizə təqdim olunan məktəb turunun suallarının izahı ilə davam edirik. Demək, 1-ci sual 8-ci sinifdə də eynisi ilə verilmiş sual idi. Verilmiş yarpaq hücerlərinin hansında fotosintez gedər? Ağızcı hücerlərində gedər, çəpər parenxim və süngər parenxim hücerlərində gedər. Bütün dərici hücerlərində getməz, çünki şəffafdır. Əksər dərci hüceyrələr şəffafdılar. Lifli hüceyrələr isə mexaniki toxumaya aid olduğuna görə onlarda da getməz. Doğru variantımız olacaq D variantı. 2-ci sual: Balıqlarda qan dövranının hansı hissəsində qan oksigenlə daha zəngindir? Yenə də 8-ci sinif olimpiadada istifadə olunan sualdı ki, qəssəmələrdən çıxan damarda olacaq ki, hələ bu oksigeni digərlərinə paylamayıbdır deyə. 3-cü sualda həmçinin 8-ci sinifdə rast gəldiyimiz sualdır. Demək, ki, x ilə göstərilən endos perimdir, y ilə göstərilən rüşeyimdir, z ilə göstərilən toxumun qabığıdır. Və burada da deyir ki, hansı fikir səhvdir? Bəzi istərsəndəki hüceyrələr genetik cəhətdən ana bitki hüceyrələrindən fərqlənir deyə səhvdir, çünki z toxumun qabığıdır. Toxumun qabığı sadəcə yumurtacığın divarından əmələ gəldiyi üçün ana bitkinin xüsusiyyətlərinə daşıyır. Ona görə bir yanlışdır. Y hissəsindəki hüceyrələr zigotun mitoz bölünməsinin nəticəsindəmələcəyib, Y löşeyimdir. Bu da zigotun mitoz bölünməsindən yaranıb. Doğrudur. X hissəsindəki hüceyrələr triploiddir. Yəni bu isə endosperm olduğuna görə bu da triploid xromosom dəstlidir. Yanlış variantımız bir dənə E variantı olacaq. İstəyən çəhirli bitkinin inkişafının hansı mərhələsində boy artması yalnız heterotrof yollarla qidalanma sayəsində baş verir? Bu toxumun cücəlməsi olacaq çünki toxum cücəldiyi zaman hələ ki fotosintez edə bilmir. Bir müddətdən sonra o artıq e, cücərtisini işığa çıxardandan sonra fotosintez edir və bu müddətə qədər onun özü də heterotrof qidalanır. Fotosintez edildikdən sonra artıq avtotrof yolla qidalanmış olur. Aşağıdakı hansı üzü birləşmənin insan həzm kanalında tam hidrolizi müxtəlif fermentlər iştirak edir? Bu da olacaq zullar. Bundan əvvəlcində də izah etmişdim. 6-cı e, sual e, çoxdan aza doğru istəyir bizdə davam etmə müddətinin. Demək, ürəyin ümumi sikli 0.8 saniyədir. Bunun 0.1-ini qulaqcıqlar sistolə edir. 0.7-sini diastolə etmiş olur. Yəni əzələlərinin boşalmasına 0.7 saniyə sərf olunur. Əmədici xəstəliklərinin sis tobası 0.3dirsə, diastolası 0.5 olacaq. Yəni 0.8-dən çıxdım. Bir də ümumi boşalmada, ümumi yığılmada hər ikisi 0.4 idi. Çoxdan aza doğru dediyinə görə elə 1, 2, 3 ardıcıllığımız doğru variantımız olacaq. B variantı. 7-ci sual. Gametogenez prosesinin aşağıda verilmiş sxemə görə hansı hüceyrələrdə DNT-nin miqdarı bərabərdir? Bir içəmdə xromosom dəsti hüceyrənin meyoz bölünmədən əmələ gətirdiyi hüceyrələr təsvir olunub. Meyoz 1-in sonunda əmələ gəlib 2 dənə hüceyrə. Bunlarda xromosom n, xromatid 2c ilə işarələnib. DNT 2c-dir. DNT miqdarı bərabər olar, məsələn 1 və 2-də. Baxıram, belə bir variantım yoxdur, çıxdım. E, meyoz 2-ci bölünmədə nəmələ gəlir 3 4 5 6 rəqəmləri ilə verilmiş hüceyrələr ki, bunların hər birində xromosom n, xromatid və ya dn t miqdarını c ilə göstərəcək. O zaman 3 və 4 bir-birinə bərabərdir, 3 və 5, 4 və 5, 5 və 6. Bunların hər birinin xromosomları bir-birlərinə bərabər olmuş olur ki, bizdə də 3 və 5 c variantı olmuş olacaq. 8-ci sualda demək bir kültürdə qida lə mühtə bir bakteriya növünün inkişafı tələqə qolunmuşdur. Oksigen və glükozanın dəyişməsi ilə bağlı bakteriyanın çoxalmasındakı dəyişikliklər cədvəldə verilib və bizə deyir ki, aşağıdakı cədvəldə verilənlərdən hansı və ya hansıları doğrudur. Baxıram ki, oksigen olanda bakteriyada mühtə glükoza da var və bakteriya çoxalır. Glükozadan istifadə edirsə, deməli bu heterotrofdur. Oksigen olmasa belə glukoza varsa çoxalırlar. Deməli oksigena bunun ehtiyacı yoxdur. O zaman oksigenin möhtə olub-olmaması bunun üçün bir əhəmiyyət daşımır. Oksigen var, amma glukoza yoxdusa bakteriyalar çoxalmadılar. Deməli bu bakteriyalar autotrof deyil, heterotrofdur, çünki glukozadan istifadə edərək çoxalırdılar. Hazır üzün maddələrdən istifadə edirdilər. Yəni hə. Ə, hazır üzü maddələrdən istifadə edirdilər, yəni heterotrof qidalanırlar, glikozanı parçalayırdılar ə, və oksigensiz mühitdə yaşayırlar deyə bilərəm, çünki oksigensiz mühitdə də çoxala bilirlər. Oksigenli bakteriyalar ancaq ayırub mühitdə çoxalır. Oksigensiz in çoxalması üçün oksigen olmasının bir əhəmiyyəti yoxdur. Ona görə də 1 və 4 doğru variantımız, yəni B variantı olacaq. 9-cu sual Zülal glukoza sitik xöfürünün qan plasmasındakı ilik və son sidikdəki miqdarı aşağıdakı cədvəldə verilmişdir. Hansını söyləmək olmaz? Zülalın plazmadaki miqdarı verilib, iç və son sidikdə yoxdur. Deməli Zülal kapilyar yumaqcıqdan qədəbənzər kapsulun boşluğuna süzülmür. Süzülmür ki, ilikdə yoxdur, son sidikdə də yoxdur. O zaman bu doğrudur. Biz nə axtarırdıq? A, yanlış axtarırdıq. Iı, süzülən sidik çöfərinin hamısı orqanizmdan xaric edilir. Plazmadakı 0.4dür, ilk sidikdə də 0.4dür, amma son sidikdə 0. içidir. Deməli heç də hamısı orqanizmdan xaric edilmədi. Ona görə də yanlışımız elə B variantıdır. 10-cu sual. Hansı mülahizə səhvdir? Yumurtacıqdan toxum əmələ gəlir, doğrudur. Yumurtalıqdan meyvədir. Endosperm zigotdan inkişaf etmir, bu da doğrudur. Endosperm mərkəzi hüceyrədən yaranır. Rüşeym mərkəzi hüceyrədən inkişaf edir, yanlışdır. Rüşeym yumurta hüceyrəsinin maylanmasından əmələ gələn zigotdan inkişaf edir. 11-ci sual köpək dişlərini istəyir bizdən. Deməli 4 dənəni çıxsam kəsici dişlərimiz olacaq. O zaman 11 və 6 köpək dişləri olmuş olur və aşağıdan da həmçinin 4 dənə dişi çıxsam kəsici 27 və 22 də çöpək dişlərimiz olur ki, burada da variantımız olur D variantı. 12-ci sual. Toxuma kulturasında olan ekarit hüceyrənin DNT-sində 500 nukleotiddan 100-ü guaninindir. Mən nə gördümsə birinci onu yazıram əmişə. 500 nukleotidim var, 100 guanin var burada. E, bu tərəfə keçmək istəmirdim, eybi yox. 100 qayının varsa, deməli 100-dən də sitozin var. Çünki qayınınla sitozinin sayı bir-birinə bərabərdir. Bunların cəmi 200 elədirmi? 200 elədirsə, deməli yerdə qaldı 500-ün 300-ü. Bunun da 150-si adenindir. 150-si də timin nukleotidi olacaq. Bu hüceyrənin ardıcıl olaraq 2 mitoz, alınan hər bir hüceyrənin meyoz bölünməyə məruz qala bilməsi üçün ən azı neçə adeninli nukleotid olmalıdır? 2 ardıcıl mitoz keçirdib. Deməli bir hüceyrə 2 ardıcıl mitoz keçirdibsə 2 üstdə 2, yəni 4 dənə əmələ gəlir mitozlardan. Və bir dənə meyoz keçirdəndə meyozun birindən əmələ gələcək 4 dənəsi. 4-ü də 4-ə vuranda 16. Yəni 2 mitoz, 1 meyozdans sonra burada 16 dənə hüceyrə əmələ gəlmiş olacaq. Bunların hər birinin demək bölünməyə məruz qala bilməsi üçün neçə bir dəqiqə kalkulyatoru açın. Hər birinin neçə adeninli nukleotidi ehtiyacı vardır. Və beləniyə bilərəm. Bunu ıı, yazmasam da olar. Bu hüceyrə necə bölünüb? 2 mitoz, 1 meyoz, yəni 3 dəfə bölünmə keçirdib. O zaman burada əmələ gələcək 2 üstdü 3 8 dənə. Və bunun məruz qalar 7 dənəsi bölünməyə məruz qalar. 7 dənəsi yeni əmələ gəlib, biri isə başlanğıcıdır. Yəni bu 3 dəfə bölünmə keçirib deyə Ə e, demək bunun biri başlanğıc dNT idi. Buna e, 150 dənə adenini vardı üzərində. Buna yenisi lazım deyil. Amma bu 7 dənə mlə gələn zəncirin hər birində 150 dənə adenin olmalıdır. Ona görə də 7-ni vurarıq 150-yə eləyəcək e, 7-ni 150-yə vuranda nəyidir? 1050. Yəni doğru variantımız olacaq D variantı. Sonra 13-cü sual. Böyrək sidik axarları, sidik kisəsi, sidik kanalı bu bir məməli heyvanın ifrazat sisteminin quruluşudur. Çöl qərtində sidik kisəsi yoxdur. Qumqurdunda metanefri idi, çaxxarcəngidə yaşıl vəzdi, maybözəndə də malpegidi. Ona görə də bu doğru deyildi. 14-cü sual: Diploid xromosom dəstinə malik olan canlının Somatik hüceyrəsinin bölünmə zamanı metafazanın sonunda xromosom yığılması göstərilmişdir. Bu mitozun metafazasıdır. Çünki somatik hüceyrədir. Normal meyoz prosesi gedərsə, həmin canlının cinsi hüceyrəsinin meyoz 1-in anafazasında hüceyrənin e, xromosom yığılması neçə olar? Anafaziyə uyğun gələn burada 1-dənə A variantıdır. E, Metafazada B C metafazadadır, E metafazadadır, D də metafazadadır. Bir dənə uyğun gələnimiz elə anafaziya ayrılması olduğuna görə buna deyəcək A variantı, elə düzgün cavabımız da A variantıdır. 4 xromosomu var. Baxın, ikisi böyük, ikisi kiçikdir. Daha doğrusu 4 dənədə 4 xromosomu var və bunlarda meyoz 1-in anafazasında Bir böyük, bir kiçik, hər cütdən biri yuxarı, hər cütdən biri aşağıya doğru artılır. Buna görə də doğru variantımız elə olur. A variantı. 15-ci sual. İnsanda çoxalma sistemində yumurta hüceyrəlinin əmələ gəlməsi və mayalanma zamanı mayalanmış yumurtanın erkən inkişafı aşağıdakı şəkildə göstərilmişdir. Verilən müddialardan hansı doğru deyil? Y var, X var, W var, spermatozoid var, mayalanmış yumurta hücresi var. W hüceyrəsi diploid xromosom yığımına malikdir. W hüceyrəsi əgər bir yumurta hüceyrəni göstərirsə, bu diploid xromosom yığımına malik olmaz. X progesteron hormonunu sintez edir. Bu doğrudur. Yumurta folikullarında sintez olunur. Y hüceylərin hər birinin 46 xromosom yığımı vardır. Y artıq zigotun bölünməsindən üzü yuxarı görürük, davam edir. Deməli, burada diploid 2 46 xromosomu vardır. Z blastula mərhələsindədir. Z bəli, artıq gəlib çatıb içəriyə bu əslində blastula rüşeym mərhələsindədir. Blastulada demək olar X müvəqqəti daxili sekretə vəzidir. Bəli, sariç cisimə gəlir, amma e, bu diploid xromosom yığını malik deyil, haploid idi. İmplantasiya olandan sonra ruşey mərhələsi başlayır. Blastula deyil, əslində burada yapışmanı göstəribmi, göstərməyibmi? Biraz burada tərəddüd elədim. Çünki e, üzü aşağı gedir. O demək, yapışmasını hələ ki belə bir nəsə bir əlaqə bir şeylə göstərmiş olmalı idi. Göstərmədiyinə görə dəqiq belə bulasla mərhələsidir. Demək, onlar 16-cı sual. Qaraciyər qanla təmin göstərilmişdir. Rəqəmlərlə göstərilən qan damarları ilə bağlı hansı müalicə doğru deyil? Doğru olmayanı axtaracağıq. Demək, e, aorta, qaraciyər, bir də 1 2 3 rəqəmləri verilib. İki rəqəmindəki qanda, e, damardakı qan, üç rəqəmli damardakı qana nisbətən oksigenlə daha zəngindir. Biz yanlışı axtarırıq burada. İki rəqəmi aortadan gəlir, üç rəqəmli qaraciyərdən çıxan vena damarıdır. Ona görə bu doğrudur. Burda çox oksigen, bundan daha çoxdur. Üç rəqəmli damarda axan qandakı sidik cüfərlərin miqdarı 2 nömrəli damardakı nisbətən daha çoxdur. Sidik cöfəri elə əmələ gəlir qaraciyərin özündə. Ona görə 3də sidik cöfərinin miqdarı daha çoxdur ki, bu gedir, e, böyrəklərə gedib süzülmək üçün qaraciyərdəmə gəlir, çıxmışdır. İki e, artıq aortdadır. Demək, ki, burada e, nisbətən az idi. Ona görə burada oy işarə elədim. İşarə eləməli idim. Bu doğrudur. Biz yanlış axtarıq da. Bir rəqəmli damarda axan qandakı glukoza miqdarı üç rəqəmli damarda axan qana nisbətən çox ola bilər. Çox ola bilər çünki bağırsaqlardan gəlir, yeyib içdiyi qidanın tərkibində glukoza çoxdur, artığı burada glikogena çevrildi. Bir də yazmalı idi burda normal qidalanma zamanı. O zaman bu ifadə doğru olar. Üç rəqəmli damarda ödlə zəngin qan axır. Qan ödünə zəngin ola bilməz axı. Yanlışımız budur. Öt ancaq bağırsaqda qida olduğu müddətdə bağırsağa açılır 12 barmağa. Qana açılmaz. E, 17-ci sual cədvəldə müəssis müxtəlif məhsul bitki qruplarının yetkin fərdinə bənzər əlamətlər, ə, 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 yetkin fərdinə aid bəzi əlamətlər verilmişdir. Bu məlumatlara görə aşağıdakı müəssislərdən hansı doğru deyil? Müəssir bitki qruplarından gedir söhbət. Demək Tallomu var F-in, digərlərində yoxdur. O zaman, eee, F iftir bitki ola bilər. F bitkiçisinin qəmlətləri ilk üçürtdəsi üzərində əmələ gəlir. E, bu doğrudur. Qəmlətləri ilk üçürtdə üzərində əmələ gəlir. Məsələn, tallomu varsa bu qızı olsun. Qızın qəmlətləri əmələ gəlir və onun tallomunun üzərində o zaman F doğrudur. D variantı doğrudur, yəni. Eee, rizoidi var F-in, Bir də Z-nin rezoidlərinə rast gəlinir. Z-də də, də rezoid varsa maylanma prosesi sumiti ilə bağlıdır. Həm F-in, həm Z-nin rezoidləri var, ustailiyi var. Mağmur qızı bunlarda da maylanma sumiti ilə aslı idi. Əsas kökü var, demək X və Y-nin o zaman bunlar biri çıplaq toxumludur, biri örtülü toxumludur. Y-də meyvəni də görürəm, deməli Y örtülü toxumludur. X çıplaq toxumludur. X bitkisində iki dəfə tozcuq borusu əmələ gəlmişdi. Bəli, Devonda iki dəfə qısa tozcuq borusu sopaq toxumlarda əmələ gəlmişdi. Doğrudur. X və Y-nin qametləri gamçsızdır, spermi adlanır. F və Z bitkilərinin qametləri meyoz bölünmə deyil. Bunlarda qametlər yosun, mamır qıjılarda mitozla e, zoosporları və yaxda sporları meyozdan əmələ gəlir. Elə yanlışımız C variantı imiş. 18-ci sual. Şəkildə onurğa beyninin en kəsi və müvafiq sinirlər verilmişdir. Sinir impulsunun ötülmə ardıcıllığı oxlar istiqamətində olduğuna görə hansı mülahizə doğrudur? E, oxların ardıcıllığını görürük ki, yəni burdan gəldi, ötürüldü bura, ondan sonra da cavab hazırlandı və gəldi hərəkət sinirlərlə işçi orqana. 5 rəqəmi ilə reseptor orqanı göstərilmişdir. Biz nəyə axtarırıq? Doğruna nə axtarırıq. 5 ilə göstərilən iç orqandır. 1 qayı reseptor orqandır, iç orqan deyirəm. Aha, reseptor orqandır, o zaman bu doğrudur. 1. 2 rəqəmi ilə göstərilən e, sinir lifləri zədələnərsə İnsan impulsları qəbul edə bilər, amma ona cavab verə bilməz. İki hərəkəti bəli qəbul edir hissi ilə, amma cavab verə bilmir. O zaman ikisi də doğrudur. 4 rəqəmi ilə göstərilən qarışıq sinirin arxa kökü hərəkət neyronunun aksonundan təşkil olunmuşdur. Arxa köklər dal kökləri duyğu neyronlarıdır, hərəkət neyronları deyil, ona görə bu yanlışdır. 3 rəqəmi ilə göstərilən neyronun cismi və qısa çıxıntıları boz maddənin əmələ gəlməsində iştirak edir. Əm 3 rəqəmi ilə göstərilən ara neyrondur. Ara neyronun cismi, qısa çıntıları, dendritləri də, aksonu da onundur. Sadə ki, bu da boz maddənin əmələ gəlməsində iştirak edir. Ona görə bu da doğrudur. 1 rəqəmi ilə göstərilən orqanın impuls bilavasitə hiss neyronların ucu ilə nəql olunur. Yox, hiss neyronun ucu ilə deyil, hərəkət neyronlarla, yəni bu iç orqanıdır. 1, 2 və 4 doğru variantımız olacaq. D variantı. 19. Qrafikdə bəzi faktorların fotosintez sürətinə təsiri göstərilmişdir. Buna əsasən yanlış bəndi seçin. Eee, 1-ci karbon qazının miqdarı ola bilər yanlış axtarıq biz bu arada. Karbon qazı bəli fotosintezlə düz mütənasib olar. Təbii ki, bir həddə qədər, yəni sonsuzədək deyil. Onu görə bir doğrudur. Biz yanlış axtarıq. 2 işığın dalğa uzunluğudur. Bəli, işığın dalğa uzunluğunun da təsiri var idi. Görünən dalğa uzunluğunda gedəcək. Ona görə 2 də doğrudur. 3 temperaturdur. Temperaturun qrafiqinə baxdıqda ə, demək 25-35 dərəcədə bilirik ki, intensiv gedir, ondan sonra zəifləyir. Ona görə də 3 də doğrudur. Yəni artım-azalım dəyər göstərir. İki yarpaq səthinin sahəsidir. Yo, yarpaq səthinin sahəsi olarsa düz mütənasib olacaq, çünki səthin sahəsi nə qədər çoxdusa, fotosintezin sahəsi də o qədər çox olmuş olacaq. 20-ci sualımız aşağıdakı proseslər ə, hansı proseslər zamanı amin turşuları və enzimlər, yəni fermentlər birlikdə istifadə edilir? Ə, transkripsiya, enzim sintezi, peptid rabitanın əmələ gəlməsi və replikasiya. Bunlardan transkripsiyada ə, demək ki, istifadə edilməz enzimlər, ə, enzim istifadə edilməz. Ə, enzimlər fermentlərlər, bunlar özləri də zülaldır. Transkripsiyada ə, istifadə olunmur. Ona görə birini çıxaram. Enzim sintezi, yəni bir zülal, bir hormon, bir ferment sintezində amin turşularından istifadə edərək bir zülal sintez edilir və burada da enzimlər istifadə olunur. Ona görə 2 doğrudur. Peptid rabitanın əmələ gəlməsi də yenə zula sintezinə aiddir, amma replikasiya DNT-nin çiyələşməsi də ki, burada istifadə edilməsi 2 və 3 olacaq E variantı. 21-ci sual. Dərsdə belə bir təcrübə aparılmışdır. İnfüzor tərliyi olan su damlasının kənarına xörək duzu kristalları əlavə olunur. Az vaxtdan sonra şagirdlər infüzorun damlanın duzlu hissəsindən uzaqlaşdığını müşahidə edirlər. Təsvir olunan təcrübədə qıcıqlanmaya qarşı cavab reaksiyası. E, demək bu qıcıqdan uzaqlaşırdı da. E, bir duz kristalları kimyəvi maddədir. Oncaq biz buna xemo deyəcəyik. Amma duz kristallarına doğru getmədilər, ondan uzaqlaşdığına görə bu olacaq mənfi xemotaksisdir. E, i̇nfizor bir hüceyrəldir. Bunun qıcığa cavabı taksisdir. Duz kristallarından da uzaqlaşdığına görə xemotaksis deyəcəyik. 22-ci sual aşağıda verilən hansı qrafik əvvəlcə soyuq, sonra mülayim və ən son isti dənizlərdə olan bir məməli heyvanın bədən temperaturunun dəyişkənliyini göstərir? Demək, bu burada bədən temperaturunun əslində məməli heyvanlarda soyuq, isti və ən isti bunlarda fərq eləməz, çünki məməllərin bədən temperaturu mühitdən aslı deyil. Ona görə də elə A variantı aslı olmayan bir variantı götürəcək. 23-cü sual e, ifadələrdən hansını heyvanların hamısına aid etmək olar? Məməlidir, suda-burda yaşayandır, e, quşdur, sürünəndir, balıqdır. Postembrional inkişaf dövründə gəlsəmə tərəfsiz məməlilərdə olmaz, olmadı. Uçmağa xidmət edən hərəkət orqanlarının olması bir dərin quşlarda var idi. Qida qalıqları və ifrazat məhsullarının qarışaraq xaric edilməsi kulaqası bir də marpicisi olanlarda olur. Yəni suda-burda yaşayan da sürünənlər, quşlarda olacaq, bir də həşəratlarda olur. Bu da olmadı. Qanın yalnız damarlarla axması bunların hamısında qapalı qan damar sistemi olduğuna görə yalnız D variantına aid edilir. Soyuq yerə keçdikcə maddənin mübadiləsinin zəifləməsi məməlilər və quşlar xaric digərlərinə aid edilir. 24-cü sualımız. Örtülü toxumlardan fərqli olaraq bütün çıplaq toxumlarda rast gəlinmir. Baqaqlarda izah eləmişdim. Perikarp üzr istəyirəm. Karp dediyimiz meyvədir. Bu da çıplaq toxumlarda yoxdur. Baroreseptorlar qan təzyiqinin artmasına həssasdılar. Baroreseptorların qıcıqlanması zamanı, demək bu qan təzyiqinin artmasına qarşı əsaslılardır. Məni təzyiqi müəyyən eləyirlər və bir də ürəyin işini azan sinirlər deyildi ki, uzunsoB-dan çıxan bir cüt azan sinirlər idarə edirdi. O zaman bunlar azan sinirlərin işini fəallaşdırmış olacaq. Yəni düzgün variantımız A variantı olacaq. Belə əziz izləyicilər, 9-cu sinif rayon fən olimpiadasının suallarının bacardığım qədər sizlərə izah etməyə çalışdım. Gələn video izahlarda görüşmək ümidilə. Sağ olun, sağlamlıqla qalın.